Hər kəs salam dostlar. Deməli bizim cüzdanımızda 0.70 dollar qalıb. Yəni ki 0.20 ton coin. Bunu nə tər dəyərləndirə bilərik? Deməli belə bir sayt tapmışam. Plus app-dır, Telegram botudur. Burada cüzdan adresimizi yazanda görsənəcək. Burada dostlarımızı çağıra bilərik bu linkdə. Çağırandan sonra bizə nə qədər qazandırır onu bilmirəm hələ ki. 0.1% deyir amma bəlkə yatırım üçündür. Bilmirəm. Burada belə görevlərimiz var. Görevləri yerinə yetir və ödüllər qazanın. Deməli, nə tər tamamlayırıq? Start dedik. Məsələn, katıl deyir, mən katılmadım. Görək tamamlayır mı? Birincimizi də götürək. Hə dostlar, bu götürmədi. Deməli katılmaq lazımdır. Katıl dedim, çıxdım. Hə, qatılıb çıxmaq lazımdır. Bunları tezdən tamamlayırıq. Hekayə paylaş qaldı. Bu nədir? Deməli dostlar, burada bir dost dəvət eləsəniz qazana bilərsiniz görevin birini. 3 dost çağırsınız da birini tamamlayırsınız. Görevlərin hamısını tamamladım. Və mining başladı. Belə baxıram. Bu yatırım etməmiş başlamaydı dostlar. Nəysə. Gələk para çək deyək. Minimum çəkim miqdarı 2 ton deyir. Bizdə hələ 2 ton olmayıbdır. Yüklə deyirik. Bu adresi kopyaladıq. Burada minimum yatırım 2 ton olmalıdır. Adresi yapıştırdıktan sonra tonumuzu yazdıq buraya. Məsələn, ücret göndər deyək. Göndər. Əməliyyat bitdi. Bitəndən sonra buraya gəlirik, kontrol et deyirik. Balansımıza köçdü dostlar, anında ödəmə elədi. Buradan baxa bilərsiniz. Aha, bunlar tamamladığımız görevlərdən, bu da yatırdığımız görevlərdən. Deməli belə. Sürəti də çoxaldı dostlar. Deyəsən balansınızda olan pulun dəyərinə görədir. Onu çox bilmirəm. Qaldı belə. Gəlin çəkməyi də yoxlayım məsələn. Ödənişə referral istəyirmi yoxsa yoxmu? Almaq dedik. Kopyaladıq. Birinciyə adres yazırıq. İkinci boş olsa da olar. Göndər deyək. Çəkmə işləminin miqdarını girin. Hə, buradan miqdar yazmadıq. 0.23 deyək. 23-ümüz var idi. Aa, çəkim tələbi başarıyla oluşturuldu. Buradan göstərdi. İndi bunun təsdiqlənməyini gözləyək. Rahat bir dəqiqədən sonra dostlar fırlandı belə X gəldi. Bilmədim pul ötürdüm yoxsa yoxmu. Ha dostlar 21 tonumuzu göndərdi. 0.021 ton. Çox qəşəng. Ödəmənin təsdiqini də göstərdim. Keçmiş. Budur. Biz bunu göndərdik. Alındı. 10.22-də. Çox gözəl saytdır dostlar. Məncə çox küllü miqdarda yox, amma biraz yatırım eləsəz olar. Dostlarınızdan da qazana bilərsiniz. Açıqlamadakı linkdən keçsəniz sevinərəm. Mənə də biraz köməyiniz dəyər. Belə.